Məlum olduğu kimi Rusiya sülh məramları Qarabağı tərk etməyə başlayıb. Hazırda Azərbaycan və Rusiya Müdafiə Nazirlikləri iki ölkənin ali rəhbərliyi tərəfindən qəbul edilən bu qərarın icrası ilə bağlı müvafiq tədbirləri həyata keçirirlər. Bunun fonunda xarici və yerli mətbuatda müxtəlif fikirlər, arqumentlər səslənir. Görürsən, Azərbaycan vətəndaşları baş verən bu hadisələr barəsində nə düşünür? Xatırladaq ki, 2020-ci ilin 10 noyabrında Azərbaycan, Ermənistan və Rusiya tərəfləri arasında imzalanan üçtərəfli bəyanata əsasən Rusiya sülh məramlı kontingenti Qarabağ ərazisində yerləşdirilib. Məlum olduğu kimi Qarabağ ərazisini Rusiya sülh məramlı kontingenti artıq tərk edir. Bu barədə nə düşünürsünüz? Mən əvvələ hələ inanmıram. Rusların imperski siyasəti, hərbiçiləri, millətçiləri çox pisdir. Mən çox şad olaram ki, onların izi tozu buradan kəsilsin. Ruslardan bizə xeyir yoxdur. Azərbaycanın iki düşməni var, İran və Rusiya. Azərbaycanı qarışdıra bilərlər. Qonşu dövlətlərdir, biz onlardan ayrılıb uzağa gedə bilmərik. Amma onların getməsi çox yüksək haldır. Bizə Rus ordusu lazımdır. Sülh məramların nə işləri var orada? Onlar gəlmişdi sülh məramlı. Qarabağda, o ərazidə mühafizə etmək üçün. Onlar da çıxdı. Qarabağ daha yoxdur. Dağlıq Qarabağ getdi. Bəs bundan sonra Azərbaycan ərazisində üçüncü bir dövlətin hərbi kontingentin yerləşdirilməsində necə münasibət bildirərdiniz? Mən deyim ki, əgər müasir vəziyyət davam eləsə, bugünkü kimi, mən məsələn arzu eləyərdim ki, Türkiyənin bazası yerləşdirilsin Azərbaycanda. Türkiyə o həm NATO-nun üzvüdür, həm də Türkiyə bizə qardaş dövlətdir və Qarabağ məsələsində bizə Erdoğan Türkiyə hakimiyyəti istər bu 18-ci, 20-ci illərdə istər bu müharibədə bizə dayaq oldular. O da bizim tərəfimizdədir. Onların Türkiyənin bazasının Azərbaycanda yerləşdirməsini müsbət hal kimi qəbul edirəm. Amma digər ölkələrin yox. Ərazini tərk ediblərsə bu çox yaxşıdır, amma xəbərlər var ki, onlar Qazağın kəndlərinə gediblər. Əlbəttə, Azərbaycanı tərk edibsə bu çox böyük bir uğurdur, böyük müvəffəqiyyətdir və bunda görə təbrik düşür. Mən pis baxıram, Azərbaycan özü kifayət qədər güclənib və özü öz problemlərini həll eləməyə. Sadəcə olaraq, məsələn, Türkiyənin də mən əleyhinəyəm. Qüvvələrin burada yerləşməsinə əleyhinəyəm. Amma onlarla dostluq eləmək də o Şuşa bəyannaməsi var, o bəyannaməyə uyğun olaraq bir-birini müdafiə eləmək, bir-birini bu məclislərdə bir-birinə dayaq durmaq çox yaxşıdır. Tək Türkiyə ilə yox, başqa ölkələrlə, başqa türk dilli xalqlarımız var bizimdir. Elə Avropada da hamısı çox nanəzib deyil ki, nanəziblər var əlbəttə. Deməli, əvvəla müxtəlif fikirlər var da qızım. Yəqin ki, bilirsiniz, mətbuatda şeydir. Yəni, bunlar girdilər, çıxmayacaqlar, bu olacaq. Hətta bizim rəhbərliyi də qınayırdılar. Bunlar nə gətirdin, buranı ağardın? Hadisələr göstərdi ki, o vaxt elə onlar dəvət olunmağı da yaxşı oldu. Çünki onlar gəlməsiydi, biz birbaşa Xankəndinə girsiydik. Ola bilsin ki, indi bu da necə ki, indi başlayıblar, Fransa, Avropa üstümüzə düşmüşdülər. Dəcilə qırdılar erməniləri, bildin edinə. Rusun ora girməyinlə səsləri kəsildi. Bu 3 ildə elə yaxşı alındı ki, axırda da özləri ilə erməninin hərəkəti ilə ruslar, baxma, sakit durdular, öz erməni də bir yoldan çıxdı getdi. Yəni, bu kişi yəqin işini bilir də, hadisələr göstərdi ki, düz deyib elə, düz nə dedi, erməni də çıxdı getdi. Deməli, mən təsəvvür eləmirdim ki, biz o torpağa bizə qaydaşıyıq. Olanı deyirəm sizə. Nəinki qaydaşıyıq, deməli qayıtdıq, həm də ki, erməni olmayacaq iş orada. Bu heç laf belə göydən düşmə oldu. İndi Rusla, yenə vaxt azalıb, hallar havaq gedirlər bunlar, getməyəcəklər, girdikləri yerdən çıxmırlar. Hadisə görsətdi, yox, elə girdikləri yerdən də çıxırlar. İndi gedirlər, çox yaxşı qarşılayıram, bildim bu hadisəni, mən çox sevinmişəm, bildim nə deyirəm. Heç kəs ola bilməz, heç kim gələ bilər ki, biz imkan verməsək daha. Urusa baxma, o müharibi ilə qarışıq girmişdi bura. Heç kəs onları nə ora bıraxandı, nə də ki, biz də böyündən belə qətiyyən yad bir ölkənin hərbi kontingentini ora bıraxandı ölü, bildin nə deyirəm? Rus qüvvələrinin Azərbaycandan çıxmasının səbəbi Rusiyanın qərbinə danışıqlarının, yəni gizli sövdələşməsinin nəticəsi ola bilər. Çünki Putin Ukrayna savaşında dalana dirənib, iqtisadi siyasi resursları tükənib,
artıq davam elətdirmək istəmir. Bir bəhanə ilə müharibədən, savaşdan çıxmaq istəyir, müharibəni sonlandırmaq istəyir. Bu da yəni alver vasitəsidir Qərblə, Amerika ilə. Ola bilsin ki, Qafqazları Kırma dəyişmək istəsin. Yəni mən bu bir sıravi vətəndaş kimi düşüncəm. Əlbəttə ki, yaxşı baxmıram. Azərbaycan müstəqil ölkədir. Düzdür, indi Ermənistanla bizim aramızda münaqişə var, amma ki nəzərə alsaq ki, bizim də Türkiyə kimi bir müttəfiqimiz var. Yəni bizim Qarabağımız da Azərbaycanındır. Yaxşı olar ki, tərk eləsin. Bəs bundan sonra Azərbaycan ərazisində üçüncü bir dövlətin sülh məramlarının yerləşdirilməsinə necə baxarsınız? Yox, qəti. Ancaq bizim də ora Qarabağ Azərbaycandır. Putinlə cənab İlham müəllimin birgə razılığı ilə sülh məramlar qayıdıb öz yerlərinə. Bu, o belə olmalı idi. Biz bunu hələ neçə illər bundan qabaq deyirdik ki, bu sülh məramlılar tez geçsə nə qədər yaxşıdır. Allaha çox şükür ki, bugün, yəni dünəndən başladılar onlar getməyə. Mən çox sevindim. Düşünürəm ki, onlar bizə burada lazım deyirdi. Bizim cənab prezidentimiz o qədər güclüdür ki, ona bu yumruq var ha, ona heç bir sülh məramlılar, heç bir kənar dan adamlar lazım deyir. Gediblər, onlara yaxşı yol, sağ salamat getsinlər. Biz də firavan, sağ salamat cənab prezidentimizin səyi nəticəsində kefimizi çəkək. Mən çox pis qarşılayardım. Əvvələn mən belə başa düşürəm ki, heç bizim rəhbərliyimiz də heç vaxt razı olmaz ki, kənardan kimsə müdaxilə eləsin bizim gözəl işlərimizə. Biz çox güclü bir ölkəyik, çox güclüyük. Həm hərbi, həm siyasi, həm diplomatiya sahəsində biz çox güclüyük. Bizə kənardan heç bir nə kömək, nə güc lazım deyil.